إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله صلى الله عليه وعلى آله وأصحابه ومن تبعهم بإحسان إلى يوم الدين أما بعد السلام عليكم ورحمة الله وبركاته Allah'ın salamı, rəhməti və bərəkəti hər birinizin üzərinə olsun. Allah'ın izni ilə bugün götürəcəyimiz mövzu Şeyx Süleyman Ar-Ruhilinin Usulü Əhl-i Sünnə kitabından Əhl-i Sünnə və Cəmaada təkfir və bunun yəni Əhl-i Sünnə və Cəmaada usullarından olması və haqsız yerə təkfirin, zülm olması və s. haqqındadır. Uca Allah'tan deyirəm ki, bizləri eşidib faydalanardın etsin. Vəli Şeyx buyurur ki, min usul əhl-i sünnə vəl-cəma'a ennəhum la yükəffirunə illə mən kəffərəhu Allah və Rasulü. Əhl-i sünnə vəl-cəma'nın deyil usullarındandır ki, onlar Allah və onun elçisinin təkfir etmədiyini təkfir etmirlər. Və la yükəffirunə əhədən minəl muslimin illə mə dəllət dəlilu alə ennəhu küfr. Müslümanlardan hər hansı birini ancaq Yəni, həmən əməlin küfür olmasına dəlil, açıq aydın dəlil olduqdan sonra təkfir edirlər. Yəni, açıq aydın, həmən əməlin açıq aydın küfür olmasına dəlil olmadan müsəlmanlardan heç kimsəni təkfir etmirlər. Yəni, bu nədir? Əhl-i sünnə və cəmanın usullarındandır. Və ənəhu lə yəkunu bizəlikə kəfiran. Yəni, həmən əgər bir müsəlmanın etdiyi əməlin onu dindən çıxaran küfür olmasına Quran və sünnətdən açıq aydın dəlil olmasa, o bu əmələ görə kafir olmur. Əmmə mən kənə minəz-zunubilləti dunə dəlikə kəbəirihə və səqairihə fə innəhum lə yükəffirunə murtəkibən və innəmə yərəvnə ənnəhə tunqisul imən və tuərridu sahibəhə lil-iqab. Amma bundan başqa olan günahlara gəldikdə isə, istər böyük günahlar, istər kiçik günahlar, bunlara görə bu böyük günah və kiçik günahların sahibini təkfir etmirlər. Yəni, Əhl-i sünnə və cəmaat bunları təkfir etmir, ancaq bunu imanı naqisləşdirən bir əməl olduğunu qəbul edirlər və sahibinin cəzanı haqq etdiyini etiqad edirlər. Yəni, əgər bir müsəlman hər hansı bir böyük günah və ya kiçik günah fərqi yoxdur, günahlardan hər hansı birini işləyibsə, buna görə o təkfir olunmur, amma bu onun imanını naqisləşdirir. Bu onun imanını naqisləşdirir və həmçinin cəzanı haqq edir həmin adam. Şeyx deyir ki, Əhl-i sünnəti və cəma'a qulubuhum qulubu səlimə. Yəni, Əhl-i sünnə və cəma'nın qəlbləri salamat qəlblərdir. Əhl-i sünnə və cəma'nın qəlbləri salamat qəlblərdir. Yuhibbunəl xeyra və yəfrahunə bi kəsrəti əhlihi. Onlar Əhl-i sünnə və cəma'a, yəni xeyri sevirlər və onun əhlinin çox olmasına görə də sevinirlər. Yəni xeyr əhlinin çoxluğuna görə sevinirlər. Və həmçinin bununla yanaşı batili də sevmirlər. Batili sevmirlər və insanlardan hər hansı birinin batil işi gördüyü onlara bəlli olduqda onlar yəni kədərlənirlər. Görəndə ki, insanlardan kimsə batil bir iş görüb, onlar buna görə kədərlənirlər. Və yəsəvnə ilə sələmətin nəsi minəl batil. Və çalışırlar ki, insanlar batilə bulaşmasınlar. Batillərdən salamətdə qalsınlar. Kəmə ənəhum əhlül ədlin Lə iqtidə indəhum və lə zulm. Və həmçinin Əhl-i sünnə və cəma'a ədalət əhlidir. Əhl-i sünnə və cəma'a ədalətli olanlardır. Onlarda nə zülüm, nə də həddi aşmaq yoxdur. Yəni, öz nəfsi istəklərinə görə, havalarına görə heç kimsəni dindən çıxartmırlar. Heç kimsəni təkfir etmirlər öz istəklərinə görə. Və lə bi səbəbi əhqad və lə bi səbəbi buğd. Nə də bir kinə, nifrətə görə, buğza görə kimisə dindən çıxartmırlar. Yəni, hər hansı bir şəxsə olan kinləri, nifrətləri və ya onlara vadar etmir ki, onlar yəni, kiməsə təkfir eləsinlər, kiməsə kafir desinlər. Amma bidət əhlində bu nədir? Bu görülür. Və lə bi səbəbi əmradin nəfsi və həmçin nəfsi xəstəliklərin səbəbi ilə də heç kimi təkfir etmirlər. Onlar Allahın hədlərində dururlar. Əhl-i sünnə və cəmaat Allahın hədlərində dururlar.
ولا يكفرون إلا من كفره الله سبحانه وتعالى أو كفره رسوله صلى الله عليه وسلم. Allah'ın ve onun elçisinin sallallahu aleyhi ve sellemin tekfir etmediği bir şahsi tekfir etmirler. Ancak o şahsi tekfir edirler ki onun kafirliği, onun küfrü açık aydındır. Açık aydın, yani buna açık aydın deliller var ve onun küfrü açık aydındır ve onu müdafi edecek bir tarafı da artık kalmış. Ancak bu şəxsləri Allah ve Resulunun təkfir ettiği şəxsləri təkfir edirlər. Ve hemçinin deyir ki, Əhl-i Sünnə və Cəmaada da əsasdır ki, kim şahadəti gətirirsə, iki şahadəti gətirirsə, Əhl-i Sünnə və Cəmaada görə o müsəlmandır. Kim şahadəti gətirirsə, iki şahadəti, Əhl-i Sünnə və Cəmaada görə o müsəlmandır. Yəsbutu ləhu əqdul İslam. İslamın əqdi onun üçün ispat olunur. Yəni təsdiq edir ki, bu adam müsəlmandır. Və yuqsamu dəmuhu və məluhu və irduhu. Və onun bununla qanı, malı və irzi qorunur. Qanı, malı, irzi bununla qorunur. Yəqulun nəbiyyü sallallahu aleyhi və səlləm. Peyğəmbər sallallahu aleyhi və səlləm bu haqda buyurur ki, Umirtu an uqatila an-nas hatta yaqulu la ilaha illallah. Mən insanlar la ilaha illallah deyincəyə qədər onlarla savaşmaqla əmr olundum. İnsanlar la ilaha illallah deyincəyə qədər onlarla savaşmaqla əmr olundum. Fa iza qalu la ilaha illallah, onlar əgər la ilaha illallah deyərlərsə, asamu minni dima'ahum wa amwalahum. Onlar məndən qanlarını və mallarını qorumuş olarlar. Yəni onların qanlarına və mallarına toxunulmaz. La ilahe illallah deyərsən. İlla bihaqqiha və hisabuhum aləllah. Ancaq yəni ki hər hansı bir haqq qarşılığı istisnadır. Məsəl üçün əgər bir insan kimisə malını təcavüz eləyibsə, kimisə malını oğrayıbsə, haqsız yerə alıbsa, əlbəttə ki onun qarşılığı ondan alınır. Və ya məsəl üçün kimisə haqsız yerə öldürübsə, əlbəttə ki bu qisas olaraq o da öldürülür, o cəzası ona verilir. Yəni bu haqlardır, bunlar istisna. Amma ümumən yəni əgər la ilahe illallah deyərsə, o yəni qorunur. Hesabı isə Allahadır. Hesabı isə Allahadır. Fəhəttə fi qitalin mən ədinəllahu bi qitali cəaləllahu lil qitali hətta. Hətta burada deyir Peyğəmbər s.ə.v ki, onlarla savaşmaqla əmr olundum. Hətta bu savaşmağın özündə belə Allah subhanə və teala müəyyən bir hədd qoyub. Fəlizəlikə yəqulun nəbiyyə sallallahu aleyhi və səlləm, ona görə deyir Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, Umirtu ən uqatilən nəs, mən insanlarla savaşmaqla əmr olundum, ey əllədinə ədinəllahu fi qitəlim, yəni o şəxslərə ki, onlarla savaşmaq Allah mənə icazə verib. Allah mənə hansı şəxslərlə savaşmağa icazə veribsə, onlarla savaşmağa əmr olundum. Mə huvə hədəl hədd, yəni bu hədd yaxşı nədir? Deyir ki, müəyyən bir həddə qədər icazə verib də Allah subhanahu taala. Bəs bu hədd nədir? İlə ən yəqulu la ilaha illallah. Onlar la ilaha illallah deyənə qədər. La ilaha illallah dedilərsə artıq onlarla hədd qurtardı. Hədd nədir? Sərhəd. Yəni həmən tutaq ki, əmr olundum deyə savaşmaqla. Düzdür? Nə vaxta qədər? La ilaha illallah deyənə qədər. La ilaha illallah dedilərsə artıq onların qanı, malı, irzi qorunur. Haramdır, toxunmaq olmaz. Hesabları Allahla özləri arasındadır. Əgər la ilahe illallah deyirlərsə, onlar artıq öz mallarını, qanlarını, izlərini qorumuş olarlar. İlla izə ətəv bimə yəqtədi ən yuəqəbu aleyh. Ancaq hər hansı bir, yəni onun əvəzinə, qarşılığına cəzalanacağı bir əməl gətirsələr, o istisna. Məsəl üçün, müsəlmanlarda necədir? Müsəlmanlar üçün hər hansı biri bir günah işləyərsə, bir, məsəl üçün, hər hansı bir malla bağlı və ya canla bağlı, hər hansı bir cinayət işləyərsə, onun qarşılığının cəzası ona verilir, düzdürmü? Həmən o savaşılan insanlar da o cür yəni. La ilahe illallah dedilərsə, artıq onlar nədir? Onlarla müsəlman müamiləsi edilir. Amma hər hansı bir günah işləyərlərsə, cinayət işləyərlərsə, şübhəsiz ki, yəni Allahın yəni hökmü ilə, Allahın qoyduğu qaydalar çərçivəsində onun cəzası verilir. Biz bu hədisdən götürürük ki, deyir, kim bizə İslamını izhar eləyərsə, İslamı izhar eləyərsə üzdə, biz ondan deyir, bunu qəbul edirik. Bu ondan qəbul edilir. وَمَا فِي قَلْبِهِ أَمْرُهُ إِلَى اللّٰهِ Amma onun qəlbində olan isə Allahadır. Biz zahirdə özü nisbət eləyir İslama, biz ondan qəbul edirik. Amma İslamı izhar edir. Amma qəlbini isə biz bilmirik. Qəlbi Allahadır. وَاللّٰهُ هُوَ الَّذِي يُحَاسِبُهُ Onu hesaba çəkəcək olan Allahdır.
Yəni qəlbindəkini hesaba çəkən Allahdır. Biz isə zahirinə görə müamilə edirik. وَلِذَٰلِكَ يَنْبَغِي عَلَيْنَا أَنْ نَنْتَبِهَ اِلَى اُمُورٍ عَظِيمًا Ona görə də deyir ki, bizim üzərimizə yaraşan odur ki, yaxşıdır ki, biz bu əzəmətli işlərə diqqət eləyək. Bu məsələlərə diqqət eləyək. O nədir? الْأَمْرُ الْأَوَّلِ Birinci odur ki, اَنَّ الْمُنَافِقِينَ الَّذ۪ينَ وُجِدُوا ف۪ي زَمَنِ النَّبِيِّ صَلَّى اللّٰهُ عَلَيْهِ وَسَلَّمُ Və Peyğəmbər sallallahu aleyhi ve sellemin zamanıdır mövcud olan münafiklər وَهُمُ الَّذ۪ينَ يُظْهِرُونَ الْاِسْلَامَ ظَاهِرًا Onlar nedir? Zahirde İslam'ı izhar edenler idi. Zahirde İslam'ı izhar edirdiler. وَيُبْتِنُونَ الْخُبْثَ وَالْكُفْرَ ف۪ي قُلُوبِهِمْ Ama küfrü ve çirkinlikleri ise kalplerinde gizledirdiler. Yani münafikin yani mənası budur. Münafik kimdir? Küfrü kalbinde gizledir. Üzdə ise İslam'ı izhar edir. Bu münafikdir. Ve Peygamber sallallahu aleyhi ve sellem zamanında bu münafiklerden var idi. Amelahumun Nebiyyü sallallahu aleyhi ve sellem bir zahir. Peygamber sallallahu aleyhi ve sellem onlarla zahire göre muamele etti. Üzde gösterdiklerine göre muamele etti. Ve lem yaktul ehaden minhum. Onlardan hiçbirisini öldürmedi. Hiçbir münafikeyi Peygamber sallallahu aleyhi ve sellem öldürmedi. لِتَدَعَلَّمَ الْاُمَّةَ اَنَّ مَنْ اَذْهَرَ الْاِسْلَامِ قُبِلَ ذَٰلِكَ مِنْهُمْ Peygamber sallallahu aleyhi ve sellem böyle etti ki, ümmetine öğretsin ki kim İslam'ı izhar ederse bu ondan kabul edilmelidir. Bakın, Peygamber sallallahu aleyhi ve sellem 100% bilirdi ki mesela filan kez münafikti, kafirdi. Vehinen bilirdi bunu. Peygamber sallallahu aleyhi ve sellem vehinen bilirdi. Dəqiq bilir. Biz bilmirik. Biz münafikin kim olduğunu bilə bilmərik. Ancaq əlamətlərini bilə bilərik. Amma qəti bir şəkildə bu insanın eytiqatla kafir olduğunu, üzdə yalanla İslamı izhar etdiyini biz bilə bilmərik. Bu ancaq vəhy ilə bilinir. Eytiqadi nifaq. Eytiqadi münafiklik. Bunu Peyğəmbər sallallahu aleyhi ve sellem ama bilirdi. Buna baxmayaraq heç bir münafiki öldürmədi bu nifaqına görə. Bilə bilə. Burada da nəyi öyrətdi deyir bizə? Bizə onu öyrətdi ki, Peyğəmbər sallallahu aleyhi ve sellem əgər bir insan üzdə İslamını izhar edərsə, biz ondan onu qəbul etməliyik. Bunu bizə öyrətdi Peyğəmbər sallallahu aleyhi ve sellem. وَاَنَّ الْأَصْلَ ف۪يهِ الْاِسْلَامِ حَتَّى يَثْبُتَ خِلَافَ ذَلِكَ بِيَقِينَ Və bunun əsl olmasını öyrətdi. Yəni ki, əsl bu cür insanlarda, İslamı izhar edən insanlarda əsl odur ki, onun İslamda olması, müsəlman olması. Hətta bunun əksini yəqinliklə ispat olunana qədər. Yəni nə qədər ki, yəqinliklə onun kafir olması, dindən çıxması ispat olunmuyub, üzdə izhar etdiyi o İslam ki yoxdur, imanı izhar etdiyi, ondan qəbul edilir. Hətta qəlbində kafir olsa belə, hətta münafiq olsa belə. Allah katında qəti bir şəkildə tutaq ki, bu kafir üçün qəlbində küfürdür, gizlədir. Yalandan üzdə izhar edir müsəlmançılığı. Biz ondan onu qəbul edirik. Yəni qəbul edildiklərində necə tutur? Yəni ondan müsəlman müamiləsi edirik. Müsəlmanlar necə? Ondan da. Hətta onda əlamətləri görsək belə. Hətta onda münafiklik əlamətləri görsək belə. Biz yəni bunu qəti bir şəkildə onun qəlbində də münafik olduğunu deyə bilmərik. Çünki bu qeybi bir məsələdir. Qeybi bir məsələdir, ancaq vəhy ilə bilinə bilər. Bu da ancaq Peyğəmbər sallallahu aleyhi ve sellemin zamanında bilinə bilərdi. Və Peyğəmbər sallallahu aleyhi ve sellem bilirdi. Vəhy olmuşdu. Amma buna baxmayaraq onlarla müsəlman müamiləsini etdi. Və şeyx buyurur ki, əl-əmru səni, ikinci isə odur ki, ikinci məsələ. Məcə fi qissati qatli Usamətə ibn Zeyd radiyallahu anhümə ar-racula əl-müşrikə bə'dəmə nətəqə bilə iləhə illəllah. Deyir ki, ikincisi də odur ki, Usamə ibn Zeyd radiyallahu anhümənin qissəsində gələn hadisədir ki, o bir müşrik bir kişini lə iləhə illəllah dedikdən sonra öldürməsi. Öldürmüşdü. Lə iləhə illəllah deyə nəsə öldürmüşdü. Və bu da deyir, sahihəyində gəlir. Yəni, Buxari və Müslimdə bu hədis varid olub. Usamə radiyallahu anhu özü rəvayət edir ki, özü deyir ki, Usamə radiyallahu anhu deyir ki, Ba'ithənə Rasulullah sallallahu aleyhi ve sellem ilə Huraqa. İləl-Huraqa. Peyğəmbər sallallahu aleyhi ve sellem bir bizi Əl-Huraqaya göndərdi. Əl-Huraqada nədir? Bir qəbilənin Cüheynə qəbiləsinin bir qoludur. Cüheynə qəbiləsi qədim o böyük köklü ərəb qəbilələrindəndir. Bu Əl-Huraqada onların bir toplumudur, bir qoludur yəni. Müşrik olublar. Peyğəmbər sallallahu aleyhi ve sellem onların üstlərinə göndərir bəzi sahabələri savaşmaq üçün yəni.
فَصَبَّحْنَا الْقَوْمَ فَهَزَمْنَهُمْ Biz deyiz səhər, səhər. Həmən o qövmə hücum elədik. Və onları məğlub elədik. Səhər tezdən onlara deyir, hücum elədik, onları məğlub elədik. وَلَحِقْتُ أَنَا وَرَجُلٌ مِنَ الْأَنْصَارِ رَجُلًا مِنْهُمْ Və mən deyir, ənsarlardan olan bir kişi ilə bərabər, yəni ikisi, həmən o müşriklərdən birini deyir, tutduq, birinə rastlaşdıq. Həmən o kişi də kim idi? Deyir, bədəncə qüvvətli biri idi, müşrik olan, həmən o müşrik. Bədəncə qüvvətli biri idi, hər dəfə, hər hansı bir müsəlman görəndə, yəni, əgər onu öldürmək istəyirdisə, deyir, müsəlmanlardan kimisə. Ona hücum edirdi, öldürürdü, deyir onu. Yəni, çoxlu müsəlmanlar öldürmüşdü, nə qədər müsəlman öldürmüşdü. Belə bir müşrik idi, bədəncə güclü, qüvvətli bir şəxs idi. Amma deyir, burada o necə olur? Savaşdan zəifləyir, yorulur və biraz çəkilir qırağa. Və Usamə ilə, radiyallahu anhu ilə, bir ənsarlarda olan bir kişi onu haqlayırlar, yəni. Onu qarşı, yəni, tuturlar onu. Və deyir, bu kişi də, həmin o tutuqları müşrik də deyir, və kənə zənikə həyətin fil muslim, müsəlmanlara əziyyət verən biri idi. Həmin o müşrik. Müsəlmanlara əziyyət verən biri idi. Fə fil hədisi Cündub radiyallahu anhu, başqa bir hədisdə, Cündub radiyallahu anhu hədisdən deyir, gəlir ki, ənəhu kənə idə şəən yəqsidə ilə raculun minəl muslimin qasadə ləhu fəqqatə ləhu. O müsəlmanlardan hər hansı bir kəsi deyir, nəsə bir pislik eləmək istəyəndə ona deyir, hücum edirdir, onu öldürürdü. Həmən o kişi. Qalə Usamə, Usamə deyir ki, hədisin davamını, qissənin davamını danışır. Deyir, fələmmə qaşinəhu, o vaxt deyir, onu deyir, tutduq. Onu deyir, artıq haqladıq. Qalə lə iləhə illallah. O deyir, o müşrik kişi nə qədər müsəlmanı öldürmüş, bundan qabaq da müsəlmanla savaşan. Artıq son anda, o tutulandan sonra deyir ki, lə iləhə illallah. Lə iləhə illallah deyir. Fəkəffəl ənsariyyü. Usamə radiyallahu anhın yanında olan, ənsarlardan olan kişi deyir, əlini saxladı. Ona heç dinəmədi. Əlini saxladı. Fətəənduhu birumhi həttə qətəltuhu. Mən isə deyir, öz nizəmlə deyir, onu vurdum, nizəmi ona batırdım və onu deyir, öldürdüm. Həmən o müşrik kişini. Fələmmə qadimnə bələğən nəbiyyə sallallahu aleyhi sələm. Mədnəyə qayıtdıqda deyir biz, bu hadisə Peyğəmbər sallallahu aleyhi sələmə çatdı. Peyğəmbər sallallahu aleyhi sələm bildi ki, Usamə lə iləhə illallah deyəndən sonra onlarla savaşan müşriki öldürüb. Fəqqal deyir ki, bu çox əzəmətli hədisdir, qardaşlar. Vallahi bunu yəni ki, biz haqqı ilə düşünsək, dərk etsək, təfəkkür etsək, anlaya bilsək, yəni burada çox əzəmətli faydalar var. Fikir verin, deyir ki, Peyğəmbər sallallahu aleyhi sələm deyir, ya Usamə, ey Usamə deyir, əqətəltəhu bə'dəmə qalə lə iləhə illallah, o deyir, lə iləhə illallah deyəndən sonra sən onu öldürdün, Subhanallah deyir. Sən onu deyir, lə iləhə illallah deyəndən sonra öldürdün, deyir. Deyir ki, qultu kənə mütəəvvidən. Mən deyir, dedim ki, ey Allah'ın isə, o deyir, özünü qorumaq üçün belə deyirdi, yəni. Özünü qorumaq üçün deyirdi. Və hədə vadihun. Şeyx deyir ki, Şeyx Süleymanın sözüdür bu, deyir. Bu deyir, açıq aydındır, yəni, o özünü son anda özünü qorumaq üçün bunu deyib. لِأَنَّ الرَّجُلَ كَانُ يُقَتِلُ الْمُسْلِمِينَ قَبْلَ قَلِيلٍ Az öncə deyir, müsəlmanlarla savaşırdı, deyir bu adam. Az öncə savaşırdı. Müsəlmanlardan bəlkə neçəsini öldürmüşdü. وَقَدْ قَتَلَ مِنْهُمْ عَدَدًا Onlardan neçəsini öldürmüşdü. Az öncə savaşırdılar. Müsəlmanlardan neçəsini öldürmüşdü. Və sonra yorulub çəkilirdi. Usamə ilə ənsarlarda olan bir kişi onu tutdu. Tutdu. O lə iləhə illallah dedi. Ənsarlardan olan kişi, səhabələrdən biri durdurdu, əlini vurmadı onu. Öldürmədi. Amma Usamə radiyallahu anhu nizəsi ilə vurdu onu, öldürdü. Və iştihad elədi ki, qorxusundan eləyir. Bayaqdan bizlə savaşır, neçə nəfəri öldürüb, indi də qorxusundan, yəni ona öldürməyək deyənə lə iləhə illallah deyir. Fəmə qalə tilkəl kəlməti illə ləmmə ələvnəhu bir rumh. Biz deyir, o kəlməni ancaq ona vaxt deyir, biz deyir, artıq onu öldürmək istəyəndədir, dedi. Biz deyir, onu öldürmək istəyəndədir, dedi. Artıq nizə, qılınç, başın üstündə qalxıb, onda deyir, dedi, ən son anda. فَالْقَرِينَةُ وَادِحَةٌ جِدَّنْ أَنَّهُ مَا قَالَهَا مُعْتَقَدًا مِنْ قَلْبِهِ Yəni, burada deyir, qarina var ki, yəni,
işareler var ki, o onu kalbinden demeyip yani. Sadece mesela için özünü korumak için deyip. Yani işare buna gösterir. Çünkü az önce savaşırdı. Müslümanları öldürürdü. Ve indi ise artık son anda o şey görende ki tutuplar onu öldürürler. La ilahe illallah deyip. Yani elametler onu gösterir ki bu özünü korumaktan ötür deyip. Ve innemâ kâlehe hattâ yeslemi min katl. Yani bu la ilahe illallah ona göre demişti ki öldürmesinler onu. Salamat kalsın. Katil edemesinler onu. Fakale lehun nebiyyü sallallahu aleyhi ve sellem el kelimete elleti yecbe ala kulli mu'minin en yekif indehe. Şeyh Süleyman hafizahullah deyir ki burada deyir Peygamber sallallahu aleyhi ve sellem ele bir kelime deyir ki her bir mümine deyir yaraşan odur ki lazımdır ki her bir mümin hemen bu kelimede dursun yani düşünsün bunun üstünde yani neylesin fikirləşsin. Bunun üzerinde düşünsün, dursun burada. Görün ne deyir Usame'ye Peygamber sallallahu aleyhi ve sellem? Deyir ki: "Efele şaqaqta en qalbihi hatta ta'lema qalaha em la?" Deyir sen onun qalbini yardın mı ki biləsən ki onu yani ne üçün demişdi? Qorunmaq üçün demişdi, yoxsa həqiqətən iman edərək demişdi? Sen onun qalbini yardın deyir. Fikir ver. Peygamber sallallahu aleyhi ve sellem bunu kime deyir? Usame'ye. Fellezî fil qalbi la ya'lemuhu illallah. İnsanın kalbinde olanı Allah'tan başkası bilmir. Kalpte olanı ancak Allah bilir. Kale Usame, Usame der ki, kale Nebi sallallahu aleyhi ve sellem Peygamber sallallahu aleyhi ve sellem dedi ki: "E qateltahu ba'dema qala la ilahe illallah?" Yine der. Tekrar. Sen der onu la ilahe illallah diye nasıl der öldürdün? قال فما زال يكررها علي حتى تمنيت اني اسلمت يومئذ. O kadar deyir bu sözü tekrar tekrar dedi ki Peygamber sallallahu aleyhi ve sellem bana. Sen onu la ilahe illallah diyenden sonra öldürdün. Sen onu la ilahe illallah diyenden sonra öldürdün. O kadar deyir tekrar dedi ki bana. Ben deyir temenni eledim ki kaş ki ben bugün İslam'a dahil olardım. Yani bundan qabaq yani İslam'ı yani kabul edelim. Bugün olardı ben İslam'ı kabul ederdim. Ama da hadisin şerhinde gel niye göre diye. Yani çünkü İslam özünden kabahki günahları silir. Artık Usama radiyallahu anh'ın büyük bir günah işlediğini burada anlayır. Ona göre deyir ki o dediği Peygamber sallallahu aleyhi ve sellem bana tekrar tekrar. Ben dedim ki kaş ki ben öyle İslam'a bugün girerdim. Daha önce girmezdim yani mükellef olmazdım. Ve zalike min şiddeti gıladin nebiyyi sallallahu aleyhi ve sellem bi tekrariha. Ve bu da deyir Peygamber sallallahu aleyhi ve sellemin şiddetli şekilde bu meseleye qəti bir şekilde reaksiya vermesi ve tekrar tekrar bu sözü demesine göre idi. Usama belə yani fikirləşir belə deyir. Ve fi rivayeti Cündub radiyallahu anhu enne nebiyye sallallahu aleyhi ve sellem qale lehu ve Cündub radiyallahu anhu'nun bir rivayetinde ise deyir, gelir ki Peygamber sallallahu aleyhi ve sellem deyir, ona deyir, dedi ki bu da çok azametli kelimedir. Çok azametli. Görün ne deyir Peygamber sallallahu aleyhi ve sellem. Deyir ki فَكَيْفَ تَسْنَعُ بِلَا اِلَٰهَ اِلَّا اللّٰهِ اِذَا جَاءَتْ يَوْمَ الْقِيَامَةِ. Hemen o öldürdüğün şəxs deyir. Qiyamət günü la ilahe illallah ile gəlsə nə edəcəksən? Görün. Deyir ki, sən onu la ilahe illallah deyəndən sonra öldürdün. Sonra deyir, sən onun qəlbini açıb baxmışdın. Sonra deyir ki, əgər o deyir qiyamət günü la ilahe illallah ilə gəlsə, nə edəcəksən? Yəni, sadiq bir şəhadətlə. Sadiq bir şəhadətlə gəlsə ki, həqiqətən qəlbindən də onu demişdi. Nə edəcəksən? Çox əzəmətlərdirsiniz, düzdür? Bugün çox görürük. Nəinki la ilahe illallah deyəni? Allah'ın tövhidini yaşayanları təkfir edənlər var. Düzdür? Burada isə kim üçün deyir bunu Peygamber sallallahu aleyhi ve sellem? Az öncə sahabələri öldürən, savaşan, müşrik, kafir öldürülməsi vacib olan bir insan haqqında deyir ki, La ilahe illallah deməsi maniyədir onun öldürülməsinə. La ilahe illallah deməsi artıq səni əlvi saxlamağı və ona qarşı müsəlman müamiləsi etmək və yəni ki, vadir edən bir məsələdir. Hətta görünə deyir, əgər deyir, qiyamət günü lə iləhə illallah ilə gəlsən, nə edəcəksən? Subhanallah. İndi biz də bu eyni Peyğəmbər sallallahu aleyhi ve sellem verdiyi sualı veririk. Əgər, ey bugün müsəlmanları
ümmətdən hər hansı böyük günah sahiblərini və s. və yaxud da dindən çıxarmayan küfürlərə düşən insanları təkfir edən insanlara sual verir. Sənin qarşına o insan La ilahe illallah ilə gəlsə, qiyamət günü nə cavab verəcəksən? Nə deyəcəksən? Axı bu qəlbi məsələdir. Peyğəmbər s.ə.v. Usamə'yə deyən sözü deyirik. Özümüzdən demirik. Hər hansı bir, yəni hər hansı bir müsəlmanları, elm tələbələrini, alimləri təkfir edənlər var. Alimləri təkfir edirlər. Həmən o alim sadiq bir la ilahe illallah ilə, həmən o tələbə, həmən o müsəlman, sıravi fərqi yoxdur. Sadiq bir la ilahe illallah ilə gəlsə, Allahın qarşısına çıxsa və sübut eləsə bunu, nə deyəcəksən? Niyə özünü yükləyirsən ki? Sonra baxın, hədisin davamına baxın. Qurtarmır hədis. Bu çox əzəmətli hədisdir, çox əzəmətli qissədir bu. Səhih qissədir. Fəqalə Usamə. Usamə dedi ki, Ya Rasulullah, o şey bilir, başa düşdü ki, xəta eləyib. Ya Rasulullah, ey Allahın elçisi, istəğfirli, mənim üçün bağışlanma dilə. Mənim üçün bağışlanma dilə. Peyğəmbər s.ə.v. nə deyir? Yenə eyni sözü deyir. Və keyfə təsna'u bilə iləhə illallah idə cəət yevməl qiyamə. Qiyamət günü o la iləhə illallah ilə gəlsə, sən nə edəcəksən? Usamə deyir ki, ey Allahın elçisi, mənə bağışlanma, artıq başa düşür səhvini. Deyir, o la iləhə illallah ilə gəlsə, nə edəcəksən? Qalə fəcə'lə la yəziduhu alə ən yəqul Keyfə təsna'u bilə iləhə illallah idə cəət yevməl qiyamə. Deyir ki, anca bunu artırdı. Sözünə Peyğəmbər s.ə.v. anca bunu artırdı. Başqa iş demədi. Yenə dedi ki, təkrar yenə dedi ki, La ilahə illallah ilə gəlsə nə edəcəksən? La ilahə illallah ilə gəlsə nə edəcəksən qiyamət günü? Bağışlanma diləmədi Usamə'yə. Bax, Usamə nə dedi? Fəzilətli sahabə idi Usamə. İstəğfirli, ya Rasulallah, ey Allah Rasulü, mənə bağışlanma dilə. Dilədiyi Peyğəmbər s.ə.v. bağışlanma. Allahım Usamə'yə bağışla. Bağışlanma diləmədi. Əksinə onu qınadı, azarladı. Bu deyir, belə etdi ki, Peyğəmbər sallallahu əleyhi və səlləm bağışlama diləmədi Usamə'yə. Bu birincisi onu azarlamaqdır Usamə'ni. Etdiyi əmələ görə onu azarlayır, qınayır. İki, başqalarına da bu qorxutmadır. İbrət alanlara şübhəsiz ki. Başqalarına, ümmətinə Peyğəmbər sallallahu əleyhi və səlləm bununla başa salır ki, öyrədir ki, əgər bir insan lə iləhə illallah deyərsə, onunla müsəlman müamiləsi etmək lazımdır. Sən onun qəlbinə girməmsən. Onu təkfir etmək olmaz, öldürmək olmaz. Hətta savaş meydanında belə, subhanallah. Təsəvvür elək, bundan o tərəfi var, qardaşlar. Bundan bir şiddətli bir məqam təsəvvür elə bilirsiniz. Adam savaşın içində, müharibənin içindən çıxıb, artıq iki dənə kişi onu tutublar, yıxıblar yerə, əllərində nizə, qılınc, həmən anda lə iləhə illallah deyəni Peyğəmbər s.ə.v. deyir, niyə öldürdün? Özü bu cür şiddətli. Bu cür şiddətli. Demir, heç də olmaz, gələn dəfə etməzsiniz belə. Bu cür yanaşmır, çox şiddətli yanaşır. Görürsünüz də, açıq aydın da, çox şiddətli yanaşır. Birinci təkrar deyir ki, Lə iləhə illallah deyəndən sonra onu öldürdün sən deyir, ey Usamə. Təkrarlayır neçə dəfə. Görürsən, hədisə əvvəl deyir, o qədər deyir təkrar bu sözü dedi ki, hətta dedim ki, kaş ki mən bu günü İslama girərdim. Yəni, bundan qabaq girmiş olmazdım. Sonra da bu sözü o qədər təkrar edir ki, yəni qiyamət günü ilə ilahə illallah ilə gəlsən, nə cavab verəcəksən? Bu sözü də o qədər deyir təkrar edir. Başqa işlə deməli deyir. Bağışlanma, Usamə deyir ki, ey Allahın elçisi, mənə bağışlanma dilə, bağışlanma diləmədi ona. Çox əzəmətli bir hədisdir bu. Şeyx Süleyman Ruhili Hafizullah deyir ki, fəhunə əmrun azim. Burada deyir, çox böyük, əzəmətli bir məsələ var. Və huvə ənəhu hətta və ləv kənə hünəkə qara'in tədullu alə ənəlləzi qalə la iləhə illəlləh mə qaləhə min qalbihi. Deyir ki, hətta deyir, sənin əlində müəyyən bir əlamətlər olsa belə ki, bu adam la iləhə illəlləhə deyən, onu qəlbindən demir. Olur da, bir də görsən kimsə elə dilində lə iləhə baxırsan ki, onda nəsə bunu qəlbindən deyənə oxşamır. Hətta belə bir halda olsa belə, فَإِنَّهُ لَا يَجُزُ لَنَا أَنْ نَتْرُكَ الظَّاهِرِ Bizə deyir, icazə əl deyil ki, zahiri tərk edək buna görə. Yəni, onun lə iləhə illəllah deməsini tərk edək. Bu, bizə deyir, icazə əl deyil. Yəni, zahirinə görə ona müamiləsini göstərməliyik. وَهُوَ أَنَّهُ مُسْلِم Yəni, o zahir də nədir? Onun müsəlman olması.
La ilahe illallah deyirsə bu müsəlmandır. Müsəlman müəmmələsi edilməlidir ondan. Hətta qara inlər olsa belə ki, yəni bizdə qara inlə nədir? Yəni əlamət, yəni ciddi bir şübhə və s. və yaxud da ipucları, dəlillər ki, yəni bu la ilahe illallah heç ürəyindən deyənə oxşamır da. Amma belə olsa belə sən ona yəni kafir müəmmələsi eləyənməzsən. Sən üzrə vacibdir ki, ondan müsəlman müəmmələsi eləyəsən. Əsl budur. وَلِهَذَا تَمَيَّزَ أَهْلُ السُّنَّةِ وَالْجَمَاعَةِ بِأَنَّ مِنْ أُصُولِهِمْ عَدَمَ تَكْفِيرِ مَنْ يُخَالِفُهُمْ وَلَوْ كَفَّرَهُمْ Fikir ver. Ona göre de deyir, Ehl-i Sünnet ve Cema'nın diğerlerinden farklandıran bir şey, alamet odur ki, Ehl-i Sünnet ve Cema'nın alametlerinden, onları diğerinden farklandıran alametlerden biri odur ki, onlar özlerine muhalif olanı özlerine müxalif olanı, hətta onlar, o müxalif olanlar özlerini təkfir etmiş olsalar belə onları təkfir etmirlər. Müxalifdir sənə, Əhl-i Sünnə və Cəmaya müxalifdir, məsəl üçün bir bidət firqə. Əhl-i Sünnə və Cəmanı təkfir edir, tutaq ki. Hətta təkfir etsə belə onlar səni, sən onu təkfir etmirsən. Bu, Əhl-i Sünnə və Cəmanın usullarındandır. فَإِنَّ أَهْلَ السُنَّةِ وَالْجَمَاعَةِ يَرَوْنَ أَنَّ الْكُفْرَ حُكْمٌ شَرْعِيٌ يُبْنَى عَلَى الدَّلِيلِ كَمَا سَيَأْتِي إِنْشَاءَ اللّٰهِ Yani deyir ki, Ehl-i Sünnet ve Cemaat'dir, itikad edir ki, görür ki, küfür şer'i bir hükümdür. Küfür, kiməsə kafir demək, kimisə küfründə ittiham eləmək, şer'i bir hükümdür. Və mütləq dəlil əsasında bina edilməlidir. O mənə kafir dedi, mən de ona kafir deyim, iş bitsin. Əvəz-əvəz. Xeyr, elə şey yoxdur. Mütləq kafir deyirsənsə, kimisi küfür deyir, bu şəri bir dəlil əsasında olmalıdır. İnşallah deyir, bu haqda irəlidə gələcək bunun izahı. Fələ yəcuzu ən yuəqəbə bihi. Yəni, kiməsə kafir deməklə onu cəzalandırmaq icazəli deyil. O sənə kafir dedi, sən də cəzalandırmaq üçün ona kafir deyil. Elə şey yoxdur. فَمَنْ كَفَّرَنَا فَلَا نُعَاقِبُهُ بِمِثْلِهِ Kim bizi təkvir eləyərsə, olur da təkvir eləyirlər, düzdür. Bizə icazə deyil ki, biz də ona qarşılıq olaraq onu təkvir edək. Ki, bu nətər müsəlmandır ki, Əhl-i Sünnet və Cəmanı, sələfləri təkvir edir, bu nətər müsəlman ola bilər? Bu özü də kafirdir, deyənməzsin, olmaz. Ona cəzalandıra bilməzsin. Çünki niyə? Təkvir şər'i bir hökümdür və dəlilə əsaslanmalıdır. Əhl-i Sünnə və Cəmaə ancaq o şəxsi təkfir edir ki, Allah və Rasulu onu təkfir edib. Və huvə mən cəə bi mükəffir və iştəməət fihi şurud və entəfət ənhul məvani. Yəni o da kimdir? Allah və Rasulunu təkfir edir de kimdir? Birincisi, dindən çıxaran bir əməli ilə gələn, yəni bir əməl edib ki, o dindən çıxardır və onda şərtlər hamısı cəm olunub və maniyələr aradan qalxıb. Yəni təkfir üçün nə var? Birincisi, onun etdiyi əməl küfür olmalıdır. Bu, Quran və sünnə ilə açıq aydın dəlil olmalıdır ki, bu küfürdür. Ondan sonra şərtlər yerinə yetirilməlidir. Ondan sonra maniyələr aradan qalxmalıdır. Hətta bir əməlin Quran və sünnədə küfür olması ispat olunsa belə, müəyyən bir şəxsə bunu tətbiq etməkdə ötürü şərtlər və maniyələr var. O, inşallah, şeyx burada dedi ki, inşallah bunu gələcək öndəki bölümlərdə izah edəcək. Bu haqda gələcək inşallah, bunları da Allah nəsib eləyər, oxuyarıq. وَهَذَا مِنْ أَدَالَةِ اَهْلِ السُنَّةِ وَالْجَمَعَةِ بِخِلَافِ غَيْرِهِمْ مِنْ اَهْلِ الْبِدَةِ Bu da deyir, Əhl-i Sünnə və Cəmanın ədalətindəndir. Bidət əhlindən fərqli olaraq, Əhl-i Sünnə və Cəmanın ədalətindəndir, deyir bu. فَإِنَّهُمْ اِذَا خَالَفَهُمْ أَحَدٌ حَمَلُوا عَلَيْهِ وَلَرُبَّمَا كَفَّرُوهُ كَمَا يَفْعَلُوا الْخَوَارِجُ Çünki deyir, bidət əhli elədir ki, bidət əhli. Onlara müxalif olan bir şeyin bir kəsə yüklənirlər. Hətta ola bilər ki, deyir, onu təkfir etsinlər. Kim ki onlara müxalifdir, hətta onu təkfir edə bilər, xavariclər kimi. Necə ki, deyir, bunu xavariclər edir. Özlərinin müxalif olanları təkfir edirlər. Və xavaricul əsrə yəvm yükəffirunə kullə mən lə yara rəyəhum. Bugünkü, deyir, xavariclər, günümüzdəki xavariclər, özlərinin görüşünü görməyən, özlərinin sözünü deməyən hər bir kəsi təkfir edirlər. Öz rəylərində olmayan hər bir kəsi təkfir edirlər. Və lizəlikə yəqulu əhəduhum anil hüccaci və hum fi Məkkə əksər min milyonəyin. Ona görə deyir xabaricilərdən biri həcdə olanda deyir ki
Məkkədə həcdə olanda deyir ki, həclərin də sayıdır 2 milyondan çoxdur. 2 milyondan çox həclərə deyir ki, xavaclərdən biri. İnnehu leysa fihim ahadun arafa Allah. Bunların içərisində deyir, Allahı tanıyan deyir, bir nəfər belə yoxdur. Təsəvvür edin. İnsanlar müxtəlif dünyanın müxtəlif yerlərindən malları, canlarını ortaya qoyub, böyük bir sevgi ilə gediblər həccə. 2 milyondan çox. Lap deyək ki, içlərində ola bilər, həqiqətən Allahı tanımayanlar ola bilər. Amma 2 milyon hamısı, heç biri tanımır. Deyir ki, bunlardan heç biridir Allahı tanımır. Təsəvvürlə. İttama bax. لِأَنَّهُمْ لَا يَقُولُونَ بِمِثْلِ مَا يَقُولُ مِنَ التَّكْفِيرِ وَالسَّيْفِ Çünkidir onlar o 2 milyon. Həmən bu təkfirçinin gördüyü rəyi görmürlər. Yəni təkfiri və qılınçla rəhbərlərə qarşı, müsəlmanlara qarşı savaşmağı görmürlər. Ona görə deyir ki, onlar Allahı tanımırlar. Təsəvvürlə. 2 milyondan çox insanın qarşısında 2 milyondan çox insan var. Gör necə bu zalımdır ki, ədalətsizdir ki, hamısını təkfir edir ki, yəni bunların içərisində bir dənə də Allahı tanıyan yoxdur. Hamısı kafirdir yəni. Sonra hələ bununla qurtarmır. Və yarawna anna diyaral muslimin allati nusammiha nahnu diyaral muslimin diyara kufur. Onlar deyir müsəlman diyarlarını hansı ki biz onları müsəlman diyarları adlandırırıq. Bizim müsəlman diyarı adlandırdığımız diyarları, bölgələri, ölkələri küfür diyarıdır görürlər. Deyirlər ki küfür diyarı. Və annahu tajibul hicra minha ila amakin tilkal isabat. Deyir həmin o müsəlman bölgələrindən özlərinin silahlı dəstələr qurduqları o bölgələrə söhbət günümüzdəki xavaricilərdən gəlir. Hicrət etməyi vacib görürlər. Bizim müsəlman diyarları adlandırılmış bütün torpaqlardan hicrəti vacib görürlər və onları darul küfür görürlər, küfür diyarı. Və deyirlər ki, vacibdir ki, bütün o müsəlmanların hamısına, onların içində yəni müsəlman gördüklərdə şübhəsiz ki, çoxsunu onsuz da kafir görürlər. O 2 milyondan çox müsəlmanı orada həcc eləyənləri kafir gördükləri kimi. Deyir, onların üzərinə vacibdir ki, bunların o orada, burada, dağda, dərədə silahlı dəstələr qurmayıblar orada, burada. Orada hicrət eləməlidir. O bütün müsəlmanların hamısı. Əgər imanlar eləmirlərsə deməli nədir? Yəni, bunların rəyinə görə də deməli kafirdirlər ki, küfrdən razılaşıblar, qalıblar. Hətta min Məkkətə vəl Mədinə. Hətta Məkkə və Mədinədən hicrət eləməlidir insanlar. Məkkə və Mədinəni belə nə görürlər? Küfür diyarı görürlər. Təsəvvürlə. Fəyərəvnə ənnə Məkkətə vəl Mədinətə yəvmə dəyərəl küfr. Onlar deyir, bugün, bugünkü xavaricilər Məkkə və Mədinəni küfür diyarı olaraq görürlər. Və ənnəhu təcibül hicrətə minhümə. Belə burayı dedilər ki, müsəlman varsa əgər işlərini, elə onların nəzəri ilə də deyək ki, əgər orada müsəlman varsa onların üzrə vacibdir ki, Məkkə və Mədinəni hicrət eləsinlər orada. Çünki küfür diyarıdır. Liənnəhum əhləl ətiqad, liənnəhum əhlül ətidai və zulm. Çünki onlar zulm və ədalətsizlik, yəni həddi aşmış bir tayfa. Əni əhləl bidə, yəni bidə təhlindir nəzər tuturam. Çünki onlar nədir? Həddi aşmış və zulm əhlidir. Amma əhlü sünnə və cəmaya gəldikdə isə deyir, onlar ancaq Allahın və onun elçisinin təkfir etdiyi bir şəxsi təkfir edirlər. Allah və Rasulun təkfir etdiyindən başqasını təkfir etmirlər. Yəqulu Şeyxul İslam İbn Teymiyə rahimahullah mübeyyünən aslı əhli sünnəti vəl cəmaə. Deyir ki, İbn Teymiyə rahimahullah, Şeyxul İslam İbn Teymiyə rahimahullah əhli sünnə vəl cəmaənin bir əslini fi hədəl bəlb, həmən bu babda olan, bu mövzuda olan bir əsasını izah edərək deyir ki, ولهذا كان أهل العلم والسنة لا يكفرون من خالفهم وإن كان ذلك المخالف يكفرهم deyir ona göre deyir elm ehli deyir ki ona göre ehli sünnede deyir ehli sünnede sünnet ehli ve elm ehli deyir özlerine muhalif olanları deyir tekfir etmirler hatta onlar özlerini tekfir etmiş olsa bile kimdir bunu İbn Teymiyyə rahimullah. Onlar deyir, özlərinə müxalif olanları təkfir etmirlər. Hətta onlar, həmən o bidət əhli, müxaliflər bunları təkfir etsə belə. Liənnə kufr hukmun şər'i. Çünki küfür şər'i bir hökümdür.
Çünkü diyor küfür şer'i bir hükümdür. Feleyse lil insani en yuakibe bimislihi. Ona göre de diyor insan bununla cezalandırabilmez karşısındakini. Bununla əvəz olarak cezalandırabilmez. Bir var ki, məsəl üçün söyüş, təhqir. Bir de var ki, küfürdə ittiham etmək. Kimsəni söyübsə, sən onu söyə bilərsən eyni, məsəl üçün sənə dediyindən düzdür. Amma sənə kafir, sizə ona kafir deyənməzsən. Çünki küfür, küfürdə birini ittiham etmək şər'i hökümdür. Kəmən kədəbə aleyk. Avzənə bi əhlik. Necə ki, deyir, sənə qarşı kimsə yalan danışıbsa. Veya Allah qorusun. Allah bütün müsəlmanlardan uzaq eləsin. Sizin ailənizdən biri ilə deyir, kimsə zina edibsə, Allah qorusun. Leysə ləkə ən təkzib aleyh, av təzni bi əhlihi. Sənə deyir, icazə əl deyir ki, sən də ona qarşılıq olaraq ona yalan deyəsən. Və onun ailəsindən kimdənsə zina eləyəsən. Fikir ver. لأن الكذب والزنا حرام لحق الله. Çünkü zina etmek ve yalan danışmak Allah'ın hakkında haramdır. Haramdır. Allah bunu haram edip. Hatta kimse sana karşı yalan dese bile sen ona karşı yalan diyemezsen. Yalan danışamazsan ceza olarak. Yok ben yalan danıştım ben de ona danıştım. Olmaz. Ona göre de seni kimse təkvir edirsə haqsız olarak. Sen de onu təkvir eləyənməzsən karşılık olarak. Karşılık olarak bunu eləyənməzsən. وكذلك التكفير حق لله. Ve ayrıca da tekfir de Allah'ın hakkıdır. Allah'ın hakkıdır. فليس لك أن تعاقب بالتكفير من كفرك بغير حق. Ona göre de deyirsen, seni haksız yere tekfir edeni cezalandırmak için sen onu tekfir edemezsen. Bak kimse seni haksız yere tekfir eledi. Sen onu karşılık kaydıp sen de ona sen de kafirsen diyemezsen. Bir de ey kafir, sen özün kafirsen diyemezsen. Sen kafirsen, sen de kafirsen. Olmaz. Böyle karşılık verme olmaz. Niye? Çünkü kimse tekfir küfür şer'i bir hükümdür. Ancak ne oldu? Kur'an ve sünneden Allah ve Resulünün yani bildirdiği şekilde yani verilmelidir bunun hükmü. Delil olmalıdır buna. Yoksa o seni tekfir ediyorsan onu tekfir edemezsen. O sen yalan danış diyorsan onu yalan danışamazsan. Ehl-i sünne vel cemaat'a deyir bütün günahlar eğer onun küfür olmasına dair açık, aydın bir delil olmasa, o işi göreni təkfir etmirlər. Bütün günahlardan gelir söhbət. Bütün o büyük günahlar küfür olmasına, hemen o günahın küfür olmasına, Kur'an ve sünnetten açık, aydın delil olmasa, hemen o günahı işleyeni təkfir etmirlər. وَاِنَّمَا يَرَوْنَ اَنَّهُ فَاِلٌ لِلْمَعْصِيَ Ancak o şəxsinə görürlər, günah işleyen, asilik eden kimi görürler. Sava en kânet kebiraten av sagiraf. İster büyük günah olsun, ister küçük günah. Farkı yoktur. Büyük veya küçük. Lakin la yehkumna aleyhi bil kufur. Ama ona ne de? Küfür hükmü vermirler. Yani onu dinden çıkartmırlar. Ona kafir demirler. Misal o zelik. Buna misal. Şeyh Süleyman Ruhil Hafzeullah misal çekir ki daha da yaxşı başa düşək. Deyir ki, raculun en'amallahu aleyhi bi envalin kethira. Mələyin. Deyir ki, bir insana Allah subhanahu wa ta'ala büyük bir mal verib. Ona, onu zəngin edib. Milyonlar verib ona. Ve nərahu tərikən lizzəkət la yüzəkki min hər şeyə. Və biz görürük ki, o hemen o milyonlardan yəni zəkatını çıxartmır. Heç bir qəpik də zəkatını vermir. Fə əhlus sünnəti vəl cəma'a la yükəffirunəhu. Ehl-i sünnə və cəmaət deyir, bunu təkfir etmir bu cür insanı. Zəkat nədir? İslamın şərtlərindən düzdür. Böyük, əzəmətli bir ərkanlarından düzdür. Amma malı olub zəkatını çıxartmayanı Ehl-i sünnə və cəmaət təkfir etmir. لِأَنَّهُ لَمْ يَقُمْ دَلِيلٌ وَعْدُحٌ بَيِّنٌ عَلَى تَكْفِيرِ Çünki onu təkfir etmək üçün açıq, aydın bir dəlil yoxdur. Açıq aydın bir dəlil yoxdur ki, zəkat verməyən kafirdir. Belə bir dəlil yoxdur. Ona görə də əhl-i sünnə və cəmaa bunu təkfir etmir. Bəl əd-dəlilu yədüllü alə xilafi hədə. Əksinə, dəlil bunun əksinidir. Əksinə dəlalət edir. Əksinə dəlalət edən dəlil var. Küfr etdiyinə, kafir olmasa dəlalət edən dəlil yoxdur. Tam əksinə dəlil var. Fə innə nəbiyyə sallallahu aleyhi ve sellem qal
fi mani'i zekati yevmel kıyame. Deyir ki Peygamber sallallahu aleyhi ve sellem zekatı vermeyen hakkında, onun kıyamet günü hükmü hakkında deyir ki thumma yara sabilehu imma ila'l cenne ve imma ila'n nar. Sonra deyir o yolunu deyir bilecek, görecek öz yolunu. Ya cennete ya cehenneme. Kimden gelir söhbet? Zekatı vermeyenden. Sonra deyir kıyamet günü o günü görecek. Ya cennete ya cehenneme. Hadis Müslim'de gelir. Sahih Müslim'de. Ebu Hureyre radıyallahu anh'dan gelen hadistir. Sahih hadistir. Zekatı vermeyen hakkında deyir ki kıyamet günü o günün yolunu bilecek, görecek. Ya deyir cennete ya cehenneme. Kim deyir? Zekatı vermeyen hakkında. Şeyh de deyir ki فَلَوْ كَانَ كَافِرًا, eğer zekatını vermeyen kafir olsaydı لَمَا رَعَى سَبِيلَهُ اِلَى الْجَنَّةِ اَبَدَى, o deyir heç vaxt deyir özünün yolunun cennete gideceğini görmezdi. Heç vaxt. Kafir ne cennet? Kafirin cennette ne işi var? فَفَاعِلُ الذُّنُوبِ الَّتِي لَمْ يَدُلُّ الدَّلِيلُ الْوَادِحُ الْبَيُّنُ عَلَى أَنَّهَا كُفْرٌ عِنْدَ اَهْلِ السُنَّةِ وَالْجَمَاءِ مُرْتَكِبٌ لِلْمَعْصِيَةِ. Ona göre de deyir Ehl-i Sünnet vel Cemaat'a göre günahları işleyenler onun açık aydın küfür olmasına davet eden bir delil olmadıkça Ehl-i Sünnet vel Cemaat'a göre o insan büyük günah sahibidir. Yankusu imanuhu bi fi'liz zemb. Hemen günahı işlediğine göre onun imanı nakisleşir. İmanı azalır. Lakin la yankudu imanuhu. Ancak imandan çıkmır. İmanı pozulmur. İmanı tam çıkmır. İmanı azalır. Biz bir iki helüsünün acamaya göre iman etikanı, iman artır azalır. Düzdür. Havaricilerde imanın artıp azalmasını demeyen. Murciyelerde helüsünün acamaya göre mühalif olanlar ki iman artıp azalmır. Ama helüsünün acamaya göre iman artır azalır. Hemen bu büyük günah sahipleri hansı ki o günahlara Kur'an ve sünneden onun küfür olmasına açık aydın delil yoktu. O günah sahipleri ne diye? Ehl-i sünnet ve cemaat'a göre büyük günah sahibidir. Asidiler. Fasiktiler. Ama kafir değiller. İmanları azalır. Ama pozulmur. Fark var. Bir var imanın tamamıyla pozulması. İman gelir. Küfür gelir yerine. Bir de var ki iman azalır. Küfüre çatmır hele. Azdı. Asidi, fasikti ama kafir değil. لَكِنَّهُ يَنْقُسُ وَاَسْتَحِقُّ الْوَعِيدُ وَالْعِقَابِ بِسَبَبِ ذَنْبِهِ. Ama bu demek değil de ki yani murciyeler diyen kimi ki yani günah eylese de onun imanı kamil. Hayır. Onun imanı nakisleşir ve o hedelenir. Yani bu günahları hakkında hamısının hedeler var. Cehennem azabı vesaire. Ve bu onun bu günaha göre cezalanmasına ne olur? Sebep olur. O günaha göre o cezalanabilir. Allah ise ona azap verebilir. فَمَثَلَا الزَّانِي مِنَ الْمُسْلِمِينَ اِنْدَ اَهْلِ السُنَّةِ وَالْجَمَاءَ لَيْسَ كَافِرًا. Mesela deyir, zinakar, zina eden, ehl-i sünnet ve cemaat'a göre bu kafir değil. Müslümanlardan zina eden biri, ehl-i sünnet ve cemaat'a göre kafir değil. لَكِنَّهُمْ مُرْتَكِبٌ لِكَب۪يرَةٍ عَظِيمَةٍ تُنْقِسُ الْا۪يمَانِ. Ancak deyir o, imanı nakisleştiren, ezemetli, çok büyük bir günah işlemiştir. Çok büyük bir günah işlemiştir. Ve yestahikku bihal iqab min Allahi subhanahu ve taala. Ve Allah tarafından cezanı hak edir. Kim? Zinakar. Zina eden Müslüman. Kafir demir ehl-i sünnet ve cemaat'a. Çünkü büyük günahdır. Ama nedir? Allah tarafından cezalanmağı hak edir. فأهل السنة والجماعة وسط بين الغلاة كالخوارج الذين يكفرون بالكبائر الذنوب والمعتزلة الذين يقولون إن المسلم إذا ارتكب كبيرة يسقط من حد الإسلام لكن لا يدخل في حد الكفر. Deyir ki Ehl-i Sünnet ve Cemaat bu iki şeyin arasındadır. Havariciler hansılar ki onlar Havariciler ve Mu'tezilelerle deyir. Havariciler deyirler ki büyük günah sahiplerini bizi tekfir edirler. Mesela çünkü zinakar, içki içen, oğullu eden vesaire. Bunları tekfir edir. Ehl-i Sünnet cemaat muhalif olarak havariciler ne deyir? Bu tür günah sahiplerini tekfir edirler ve hemçinin Mu'tezilelerde. Mu'tezileler deyirler ki eğer bir Müslüman büyük günah işlerse o İslam'ın haddinden düşür.
Amma küfrə girmir. Bax, o iki mənzilə beynə mənzilə təyin var. Xavariclər birbaşa deyir ki, kafirdir. Mötəzələr deyir ki, müsəlmandır, müsəlmanlıqdan düşür, İslamdan çıxır. Amma küfrə daxil olmur. Küfrə daxil olmur. Fələ nəqulu huva muslim. Demirik ki, o müsəlmandır. Bu mötəzədir. Demirik ki, müsəlmandır. Və lə huva kafir. Nə də demirik ki, kafir deyil. Nə də kafir demirik deyir. Və hədə fid dünya. Bu dünyada. Xavariclər və mötəzələr. Xavariclər deyir ki, dindən çıxır, böyük günaha görə kafir olur. Mötəzələr deyir ki, dindən çıxır, amma küfrə girmir. Nə müsəlman demirik, nə kafir demirik dünyada. Və innəmə huva fi mənzilətin beynə mənzilətin. Mötəzələr deyir ki, o iki mənzilə arasındadır. Küfrlə İslamın arasında qalır. Fəcəalu hədihil mənzilətə qantarata beynəl İslam vəl küfr. Və həmən bu mənziləni də İslamla küfr arasında bir körpü kimi, İslamla küfr arasında bir bağ kimi, elə bil ki, orada bir ayrıca bir yer ayrılırlar onlar, çünki bunlar nə küfrdə deyil, nə İslamda deyil, ikisinin arasındadır. Kim bunu deyir? Mötəzilələr. Xavariclər isə tamamilə çıxardır. Lə muslim və lə kafir. İkisinin arasındadır. Nə müsəlmandır, nə də kafirdir. Və əmmə fil əxirə fəl xavaric vəl mu'təzilə muttəfiqunə alə ənnəhu xalidun muxallidun finnar. Amma ahirətə gəldik desə, bu nədir? Dünya hökmü. Dünya hökmü. Xavariclə deyir ki, kafirdir. Mötəzilə deyir ki, küfrlə İslamın arasındadır. Amma ahirətə gəldikdə isə ikisi ittifaq eləyir. İkisi ittifaq eləyir. Xavariclər də deyir ki, xalidən muxalidən finnar. Əbədiyən cəhənnəmdədir. Ahirətdə isə deyir, əbədiyən cəhənnəmdədir. Burada da ittifaq eləyir. Mötəzilə də xavariclərdir. Bu birinci tərəf. Mütəşəddidlər. Əhlüsünnə və cəmaat iki dəstən arasında. Bunlar birinci tərəfdir. Mötəzilə və xavariclər. Şiddətli yanaşanlar. Böyük günaha görə təkfir edənlər. Cəhənnəmdə əbədi qalacağını deyənlər. İkinci tərəf hansıdır? Və beynəl mütəsəhəlinə minəl murciətilləzinə yəqulun. İkinci tərəf isə murciələrdir. Murciə. Onlar deyirlər ki, lə yədurru məl imani zəmb. İmanla yanaşı günah zərər vermir. Yəni imanı varsa günah zərər vermir deyir. Murciələr deyir. Fəl imanu zəni İmanul musalli sawa zinakarla deyir namaz qılanın imanı eynidir. Murciələr deyir. Zinakar və namaz qılan ikisinin imanı eynidir deyir. Fələu ənnə muslimən səmi'al müəzzin yəqul Allahu akbar. Əgər deyir müsəlman eşidərsə ki müəzzin Allahu akbar deyib əzan verir. Fətəvəddəə və zəhəbə ilə məscid. Dəstəmazı alır, gedir məscidə. Müsəlman görür ki, eşidir ki, yəni əzan verir, müəzzin Allahu Akbar deyir, bilir ki, yəni namaz vaxtıdır, dəst namaz alınır, gedir məscidə, fəsallə və cələsə yaqral Qur'an, yəni namazını qılır, oturur, Qur'an oxuyur. Və əxirlən məsəmiyəl müəzzin, amma digəri isə o zinakar, müəzzinə eşidənə ki, təkbir gətirdi Allahu Akbar, qalə innən nəsə fi qaflə. Deyir ki, insanların qəflətdə olduğu vaxt, yəni hamısı namaza başları qarışıb. Fədəhəbə bi imraətin yəzni bihə. Hansı bir qadın yana gedir zina eləyir. Fəl imanu hədəl musalli və imanu hədəl zəni ində həuləy səba. Murciyələrə görə deyir, bu namaz qılanla bu zinakarın imanı eynidir. Biri əzanı eşidir, namaza gedir, namazı qılır, Quran oxuyur. Biri isə əzanı eşidir, deyir ki, insanlar qəflətdədir, gedir zina eləyir. Bunların deyir, imanı deyir, eynidir. Və lə yədurru məl imani zəmb. Çünki deyir, imanla yanaşı günah deyir, zərər vermir. Və lə yənqusul imanı biz zəmb. Və yaxud da ki, günaha görə iman azalmır heç. Nəinki zərər verir? Yəni, heç bir azalma yoxdur, kamildir. Və lə şəkki ənə hədə yuxalifül ədilləti şəriyyə və yuxalifül usulü sahihə. Şək yoxdur ki, deyir, bu səhih əsaslara, səhih usullara və şəri dəlillərə müxalifdir. Şəri dəlillərə müxalifdir. Günah eləyəndə iman azalır. Yaxşılıq eləyəndə iman artır. Bunlar isə deyir, nədir? İman artmır, azalmır. İmanla, necə ki deyir, küfürlə, yəni bir insan kafirdir, yaxşı əməli ona fayda verir, imanı artır. Yox, kafirdir. İman etməsə, yaxşı əməlinin ona faydası yoxdur. Eləcə də deyir, əgər imanı varsa, deyir, günahın ona zərəri yoxdur. İman kamil qalır. Bunlar kimdir? Murciyələr. Əhlüsünnə və cəmaə bunların İkisinin arasındadır. Bax, indi əhlüsünnə və cəmaə görə nə deyir? Deyir ki, əmməl əhlüsünnətü və cəmaə fəyəqulun. Amma əhlüsünnə və cəmaə edir gəldikdə isə onlar deyirlər ki, murtəkibun zəmbi alə xatarin azim. Günah işləyən deyir, böyük təhlükə üzərədir.
Günah işleyen büyük tehlike üzerindedir. Ve yenqusu imanuhu ve la şek. Şek yoktur ki onun imanı dir azalır. Bu Ehl-i Sünnet ve Cemaat iman etikadıdır. Ve yestahiqul iqab bizzenb. Ve günahına göre cezalanmağı hak edir. Hak edir ki ona ceza verilsin. Azap versin Allah ona. Lakinnehu la yahrucu bizalika an daireti'l İslam. Ancak dir Ehl-i Sünnet ve Cemaat bu günaha göre onu İslam dairesinden çıkartmış. İslam dairesinden bir çıkmıyor. İmanı azalır. Hatta buna göre azabı da hak edir. Ama İslam dairesinden çıkmıyor. Ve sebebu hâzâ enne ehl-i sünneti vel cema'a yandurûne ilel edilleti bimecmu'iha. Bunun da sebebi odur ki ehl-i sünnet vel cema'a neye göre bu cid insanları tekfir etmir? Çünkü ehl-i sünnet vel cema'a delillerin hamısına cem ederek, hamısına bir yerde bakır. Cem, delilleri cem edir. Amma gayruhum, ama başkaları ise bidat ehli ister murciyeler olsun, ister havariciler olsun, mütezileler olsun vesaire. Başkaları ise fe yanduru ila janibi ve yetruku cemben. Bir taraftan bakır, diğerini ise terk eder. Birine bakır, birini terk eder. Cem etmiş. Ehl-i sünnet ve cemaat hamsını cem eder. Delilleri cem eder. Vaidlere de bakır, hedelere de bakır. Eksine vaatlere de bakır, müjdelere de bakır, onları cem edir, onunla hükmünü verir, kararını verir, etikadını üzerine kurur. Ama başkaları ise ne yiyir? Bir taraftan bakır, birini götürür, birini terk edir. Fe ehl-i sünneti vel cema'a cema'u beyne nususil va'd vel va'id. Ehl-i sünnet vel cema'a hede ve ved yani delillerini cem edirler. Hansına ki, mesela şimdi va'id ne diyor? Mesela filan işi gören filan cezası var. Vəd nədir? Məsələn, hər hansı bir yaxşı əməli görənə filan mükafat var. Bunları cəm edir Əhl-i Sünnə və Cəmaa. Amma xavaricilər nə edir? Xavaricilərin bir adı da vaidiyyədir. Ki məsələn, filan günahın filan cəzası var. Vaiddir də bu. Xavaricilər bunlardan yapışırlar. Ona görə onlara vaidiyyə deyilir. Murciyələr isə vaidlərdən yapışırlar. Cəm etmirlər. Əhl-i Sünnə və Cəmaa isə nə edir? Bunların ikisinin arasını cem edir. Bixilafi gayrihim mimmen yuhalifu fi hadal bab. Yani özlerine hemen babda özlerine muhalif olanlardan farklı olarak. Yani istenilen bir meselede Ehl-i Sünnet ve Cemaa cem edir. Vaidleri, bir de vaatleri, hedeleri ve müjdeleri cem edirler. Ona göre itikatlarını kururlar. Ama diğer bidat firqeler ise ne inir? Digər bidət firqələr bir tərəfli baxırlar məsələlərə. Xavaricilər, vaidlər tərəfindən baxırlar, hədələr. Murciyələr isə vədlər tərəfindən baxırlar. Həmən bu əsasdan deyir, əzəmətli üsullar deyir çıxır. Bu əsasdan əzəmətli üsullar çıxır. Birincisi, Ət-təkfir hukmu şər'iyyun la budda min qiyamud dəlil aleyh. Təkfir şər'i hökümdür və ona görə də mütləq buna dəlil gətirmək lazımdır. Təkfir şəri hökümdür və şəri hökümlərə də dəlil lazımdır. Deyir ki, hədə asun adimu ciddən. Bu əsas da deyir, çox əzəmətlidir, çox böyükdür. Fəttəkfiru və hukmu alən nəsi bil kufri hukmun şəriyyun. Təkfir və insanları yəni dindən çıxartmaq, onları küfürdə itham etmək böyük bir əzəmətli işdir və şəri bir hökümdür. Yəni, bir insana kafir demek şer'i hükümdür. Vel hukmu şer'iyyu la yethbutu illa bil edille. Şer'i hükümler ise ancak delille sabit olur. Düzdür mü? Bütün şeriyette olan ehkamlar kimse öz nefsinden şer'i ehkam koyabilir. Koyabilir deyir, biz deyirik ona bidat ehli. Düzdür. Bidat ehli eləyir. Ama ehl-i sünnet vel cemaat sahih dine göre ne deyir? Şer'i ehkamlar sahih deliller üzerinde kurulur. Mütləq sahih delil olmalıdır. Açık aydın. Çünkü Allah subhanahu wa ta'ala öz dinini koruyacağıyla vəd edib ve dinini kamilleştirip, tamlaştırıp ve bu din sağlam esaslar üzerinde kıyamet gününe kadar korunup saxlanacak. Ona göre de bir mesele şeriyetimize aitdirse, şer'i hükümdürse mütlek delil lazımdır. Təkfir de şer'i hükümdür, hüküm verirsen de sen bilirsin, sen kafirsen. Şer'i hüküm verdin buna. Buna göre de ne lazım? Delil lazım, mütlek. Deyir ki, yəqulu Şeyhul İslam İbn Teymiyyə rahimahullah. Şeyhul İslam İbn Teymiyyə rahimahullah deyir ki, el-kufru hukmun şer'iyyun ve innemə yəthbutu bil-ədilləti şer'iyyə.
Aynı sözü değil. Şeyh İslam'ın sözünü diyor aslında şeyh burada. Der ki Şeyh İslam der ki İbn Teymiyye rahimehullah küfür şer'i hükümdür. Küfür şer'i hükümdür ve bunun ispat olunması için mütlak şer'i deliller lazımdır. Şer'i delillerle ispat olunması lazımdır. Ancak şer'i delille ispat olur. Küfür şer'i hükümdür ve ancak ve ancak şer'i delillerle ispat olunur. İspat eləmək demirsən küfürdür. İspat elə. Şer'i delillerle ispat eləməlisən. Çünkü şer'i hükümdür. Şer'i hüküm de şer'i delillerle ispat olunmalıdır. Yaqulu Şeyh İbn Seymin rahimahullah. Şeyh İbn Seymin rahimahullah deyir ki el küfr hükmün şer'iyun maradduhu ilallahi ve rasulihi sallallahu aleyhi ve sellem. Küfür deyir şer'i hükümdür ve bu Allah ve Resuluna qaytarılır. Allah ve Resuluna aittir. فَمَا دَلَّ الْكِتَابُ وَالسُّنَّةُ عَلَى أَنَّهُ كُفْرٌ فَهُوَ كُفْرٌ Kur'an ve sünnetin küfür olmasına dalalet ettiği her bir şey küfürdür. Eğer Kur'an ve sünnet bir şeyin küfür olmasına dalalet ederse belli bu küfürdür. وَمَا دَلَّ الْكِتَابُ وَالسُّنَّةُ عَلَى أَنَّهُ لَيْسَ بِكُفْرٍ فَلَيْسَ بِكُفْرٌ Ve hemçinin Kur'an ve sünnete ona bir dalalet edirse ki bu emel küfür değil, demek o küfür değil. Sonra devamında görür ne diyor? فَلَيْسَ عَلَى أَحَدٍ وَلَا لَهُ أَنْ يُكَفِّرَ أَحَدًا حَتَّى يَكُومَ الدَّلِيلُ مِنَ الْكِتَابِ وَالسُنَّةِ عَلَى كُفْرِهِ Ona göre diyor, hiç kime diyor, yani icazeli değil ki. Yani hiç kim bunu edebilmez. Bir emelin Kur'an ve sünneden küfür olmasına delil olmadıkça bir işe küfür desinler. Veya da kimse tekfir etsinler buna. Hiç kime icazeli değil. Kur'an ve sünnetten delil olmadıkça kimisi tekfir etmek icazeli değil. Hiç kim bunu edebilmez. فَالتَّهَاوُنُ فِي التَّكْفِيرِ وَالتَّكْفِيرُ بِالظُّنُونَ وَبِوَكَالَةِ Yani tekfirde değil sehlenkarlık elemek ve zennerle tekfir etmek ve vekaletle kimse dediği vesaire bu cür tekfir etmek خِلَافُ الشَّرْعِ Şeriyete muhalift. Şeriyete hilaft. Fabadun nas el-yom yukeffiruna biz-zann. Bugündür bazı insanlar zannla tekfir edirler. Zannla tekfir edirler. Yukeffiruna bi-ahbari'l-kuffar. Kafirlerin verdiği haberlere esasen tekfir edirler. Fikir ver. Bugün günümüzün reallığından danışır şey. Yakulun deyirler ki deyir Vazirul İsraili sabik sarrah ennel hakim fulani yeteavene ma'hum fi harbi keda İsrail'indir naziri keçmiş İsrailli keçmiş nazirdir deyir ki Müslüman hakimlerine nasıl filan kes hakim filan müharibede bizle yardımlaşıp bak haberin şeyi kimdi kaynağı İsrailli nazir. Özü keçmiş nazir. Ve hâdedir. Ve hâde küfrün sarih. Deyir, bu açık aydın küfürdür. Yani ki İsrailli nazir dedi ki filan rehber bizle yardımcı olup bizle filan savaşta bize yardım edip ha bu da açık aydın küfürdür deyir. فَيَعْتَمِدُونَ فِي اِلْحَاقِ الْحُكْمِ بِمُسْلِمٍ عَلَى اَخْبَالِ الْكُفَّارِ اَلَّتِي لَا يَجُوزُ اَنْ يُعْتَمَدَ عَلَيْهَا Ve deyir, her hansı bir Müslümana deyir, hüküm vererken kafirlerin verdiği haberlere itimat edirler. Kafirlerin verdiği haberle buna itimat ederek her hansı bir Müslümana hüküm verirler. Halbuki bu şeriatla değil, icazeli değil. İcazeli değil ki onların verdiği haberlere itimat edilsin. Filan kes dedi ki, filan nazir, filan kes bizle yardımlaşıp, halbuki bunu haber veren sahi kimdi? Kafir. Bu küfür, açık küfür de değil ve tekfir edilir. İcazeli değil bu. Kafirin haberine göre, verdiği habere göre, ne deyir? Müslümana kafirin haberine göre bak burada inceli bakın kafirin verdiği habere göre Müslümana hüküm tayin edilmiş. Şeriatla değil bu icaza değil. Yakulun hemşinin deyir değiller. Yani bu reallıklardır. Günümüzün acı reallıklarıdır. Şeyh burada misallarla bunları getirir. Deyirler ki deyir. Vallahi varada fi sahifeti keder. Vallahi deyir filan deyir gazette filan jurnalda filan
şeyde As-Sahifetil Britaniye au Sahifetil Amerikiye. Britanya gazetesi, hansı bir Britanya'nın meşhur bir gazeti veya mesela Amerika'nın meşhur bir gazetinde deyir. Varid olub ki, bu haber çıxıb yani. Falan kəs hakkında falan haber çıxıb. Hadi bir sən falan gazette çıxıb ki, falan kəs belə deyir. Hansı bir müsəlman hakkında bir haber. İdən hədə kufrun vadih. Deməli bu açıq aydın küfürdür deyir. Yani hemen mənbəsi nədir? Falan gazet. Amerika'nın bir gazeti məsəl üçün. Falan kəs hakkında haber verib, hadi bu da görsən, gazette de yazıblar. Deməli açıq aydın küfürdür və təkfir edir. Həqiqətdədir bu nədir? Şəriətə ziddidir. Şəriətə müxalifdir bu cür davranmaq. Və zulmul mukaffir. Və deyir ki, və zulmul mukaffiri li nəfsihi qabla ən yekuna zulmən lil mukaffar. Deyir bu təkfir olunana zülümdən qabaq, bu zülüm də olmağına, düzdür? Bu əməl zülümdür. Amma deyir o haqsız yerə təkfir olunan ki var, ondan qabaq təkfir edənin özünün özünə zülm etməsidir deyir. Haksız yere bu cür təkfir eləyən, hər hansı bir xəbərə görə, dedikoduya görə və s. belə dedilər, belə elədilər, filan kəs bilir, filan kəs gördü və s. bu cür şeylərə. Bu deyir, bu cür xəbərlərlə təkfir edənlər və ya filan jurnalda çıxdı, filan nazir dedi, kafirlərin xəbərlərinə görə və s. Bunlar deyir, ən birinci elə zülmü özlərinə eləyirlər. Və həmçinindir bu, yuxalifu məqasidə şər, şəriyyətin məqsədlərinə dedir ziddi. Və yuhaqqiqu maqasidə şeytan və şeytanın məqsədləridir hasil olur deyir burada. Şəriətin məqsədlərinə müxalifdir, əksinə şeytanın məqsədlərinə uyğundur. Şeytanın da məqsədləri var da, müsəlmanların arasını parçalamaq və s. Amma şəriətin məqsədləri dinin, irzin, malın, canın qorunması və s. düzdür? Müsəlmanların birliyi, ədalət, şəriətin bu şəriətin məqsədlərinə ziddidir bu. Amma şeytanın məqsədinə deyir uyğundur. Yaqulun Nəbiyyə sallallahu aleyhi ve sellem Peygamber sallallahu aleyhi ve sellem deyir ki Eyyümə raculun qala li əxihi ya kafir fəqad bə'ə bihə əhəduhumə. Hər hansı deyir bir kişi öz qardaşdan desə ki ay kafir, bu deyir onlardan birinə qaydar. Və in kəna kəmə qal, ədir əyədir onun dediyi kimidirsə və illə racaat əlih, yoxsa deyir onun özünə qaydar. Ey kafir, deyərsə, bu söz deyir, ikisindən birinə qayıdır. Eğer deyir, o həqiqətən kafirdirsə heç, amma yoxsa deyir, özünə qayıdır. Bu da harada gəlir? Bu hədis, Rəval Buxari. Buxari rəvayət edib. Və fi rivayət, başqa bir rivayətdə deyir, gəlir ki, fəqat kəfərə əhəduhumə. Onlardan biri deyir, buna görə deyir, küfr etmiş olar, kafir olar. Və hədə min nususul vaid. Bu deyir, yəni hədə olan hədələrdəndir. Hədələrdən olan naslardandır. Lə yükəffər bihi. Yəni bunun əslində o həqiqətən dindən çıxmır. Vaiddir yəni. Yəni ikisindən birinə qayıdar. Peyğəmbər sallallahu aleyhi ve sellem qorxudur bu əməldən çəkindirmək üçün. Vələkinnəhu xatarun azim və şə'nun azim. Lakin deyir, dindən çıxmasa belə, bu deyir, böyük bir təhlükədir yəni. Böyük bir işdir yəni. Böyük bir təhlükəli bir işdir. Fəhədihil kəlimətü idə xaracət millisən dəhəbət ilə mən vusifə bihə. Əgər bu söz deyir insan dilindən çıxarsa, kiməsə kafir deyərsənsə, gedər kimlə, kimə ki vəsf eləmirsən ki, o kafirdir, gedər ona. Və in kənə kafirən həqiqətən vəqət əleyh. Əgər deyir, o həqiqətən kafirdirsə, onun üzərinə yapışar bu. Onun üzərinə düşər. Yəni, yerinə oturar. Və illə racaət vəl-iyyəzü billəh alə qailəhə. Amma əgər elə deyilsə, o həqiqətən kafir deyilsə, onu deyənə qayıdar deyir, Allaha sığınırıq. Bir insanı haqsız yerə təkfir etmək, görün necə təhlükəli bir işdir. Mən qazəfə müminən bi kufrin, fəhüvə kəqatlihi. Kim bir müminə küfür böhtanı atarsa, küfürlə ittiham eləyərsə, yəni ey kafir, məsələn, bayaq kədisdə edin kim, deyərsə, bu deyir, onu deyir, öldürmək kimidir. Allahu akbar. وَلِنَنْتَبِهْ لِمَعْنَى لَفْظَ هَذَا الْحَدِيثِ. Deyir, biz gəlin bu hədisin deyir, ləfzlərinə deyir, diqqət yetirək. Mən qadəfə. Qadəf nədir? Qadəf atmaq, böhtən atmaq. Kiməsə böhtən atmaq, ləkə atmaq, şər atmaq. Deyir, burada deyir, o deyir, ona küfür hökmünü vermir. Demir ki, sən həqiqətən hökmən, şər'i hökmünlə kafirsən. وَإِنَّمَا قَذَفَهُ بِالْكُفْرِ اَيْ سَبَّهُ بِالْكُفْرِ.
O deyir, sadece onu deyir, sövmək mənasında, təhkir etmək mənasından kafir deyir. Hökum vermir. Bidunu itiqadin li küfrihi. Onun küfür etdiyini etiqat edərək demir. Onun kafir olduğunu etiqat edərək ey kafir demir. Məsəl üçün bir insanı təhkir edəndə, bir insan digərini təhkir edir. Ona heyvan adları deyir məsələn. Onun həqiqətdə heyvan olmağını etiqat edib deyir ki, yox, məqsədi nədir? Təhkir etmək. Düzdürmü? Bu da qarşısındakı möminə hökm olaraq demir. Sən həqiqətən, prosto təhkir üçün deyir ki, ey kafir, təhkir üçün. Kim deyir, belə deyərsə deyir, kim təhkir edərsə qardaşının kafir kəlməsi ilə, o deyir, onu öldürmüş kimidir. Qardaşımı öldürmək nədir? Ən böyük günah. Təsəvvür bir qardaşımı öldürürsən. Fəbədələ ən yəqul, yə məl'un, yə kəzzəb. Yəni ki, məsəl üçün bilir ki, ey lənətə gəlmiş, ey yalancı və s. söymür. Onun kimi deyir ki, ey kafir. Sadəcə söymək mənasında. Yə kəfir deyir. Min qeyri təkfir. O təkfir etmədən deyir. Hökm, şəri hökm vermədən. Sadəcə kafir deyir. وَلَكِنَّهُ سَبُّنْ فَهَذَا السَّبُّ كَب۪يرَةٌ مِنَ الْكَبَائِرِ كَقَتْلِ الْمُؤْمِنِ Hemen bu cür söz söylemek, yani bir müsallamana kafir diyerek, etiqat etmeden, onun küfür ettiğine etiqat etmeden, onu təkfir etmek məqsədi ne yok, sadece onu söylemek mənasını, aşağılamak mənasını kafir demek deyir, en büyük günahlardandır. Bir mümini öldürmek kadar büyük bir günahdır. Fəkeyfə bi təkfirihi i'tiqadən küfrihi. Yaxşı, bəs bir mömini etiqat edərək, onun küfr etdiyini etiqat edərək təkfir etmək necə? Bildiniz şeyh hara gətirdi. Gördünüz? Yəni bir var ki, təkfir etmirsə, dindən çıxdığını etiqat etmədən sadəcə elə təhkir etmək üçün kafir deyirsən, söymək üçün. Bu deyir, ən böyük günahlardan olan mömini öldürmək kimidir. Bəs necə deyir bir insanı həqiqətən onun küfründə etiqat edərək, onu dindən çıxdığını etiqat edərək təkfir etmək necə? Gör o necə böyük əzəmətli bir günah deyən. Təsəvvür edin. Lə şəkkə ənəl əmrə əğzəm və axtar. Şək yoxdur ki deyir, təkfir etmək, həqiqətən hökmən təkfir etmək, onu dindən çıxarmaq, bu deyir daha əzəmətli, daha təhlükəlidir. Validəyikə yəqulu Şeyxülislam İbn Teymiyyə rahiməhullah. Ona görə deyir Şeyxülislam İbn Teymiyyə rahiməhullah deyir ki: "Və izə kənət təkfirul muayyəni alə səbilil şətmi kə qatlihi?" Əgər deyir bir mömini söymək mənasında təkfir etmək, ey kafir demək, onu öldürmək kimidirsə, onu öldürmək, "Fə keyfə yəkunu təkfiruhu alə səbilil ehtiqad?" Bəs bunu ehtiqadla təkfir etmək necə olar? Kim deyir bunu? Şeyxülislam İbn Teymiyyə. Bir mömini deyir, söymək mənasıyla sadəcə ona kafir deməkdir, onu öldürmək kimidirsə, onu etiqadla dindən çıxartmaq məqsədi ilə, yəni bu fikirlə onu təkfir etmək necə? Görün necə əzəmətlidir. Fəinnə dəlikə əzəmu min qatlihi. Bu deyir, onu öldürməkdən də əzəmətlidir. Əvvəldə necə gəlmişdi? Hədisdə də gəldiyi kimi. Möminə kafir demək qadafə, yəni böhtan ataraq, yəni etiqatla yox, sadəcə elə söymək mənasında, təhqir etmək, onu öldürmək kimidir. Deməli deyir, onu etiqatla deyir demək, öldürməkdən də böyük əzəmətli bir işdir. Onu öldürməkdən də, elə bir ki, mömini öldürmək ən əzəmətli işdir, mömini da sən öldürməkdən, nə niyəsən ondan başqa? Ona deyir, təkfir etmək həqiqətən etiqatla, öldürməkdən də əzəmətlidir. Fələ yəcuz lil muslimi ən yətəhəvənə fi təkfiril muslimin. Ona görə deyir müsəlmanlara icazə deyil ki, digər müsəlmanları təkfir etməkdə səhlənkarlıq etsin. Bu məsələ səhlənkarlıq ediləcək bir məsələ deyil, qardaşlar. Əl qaribin, əv bəidin, əv əl muvafiqin, əv müxalifin. Fərqi yoxdur. Yaxın insanlar olsun, uzaq insanlar olsun, sənə müvafiq olanlar olsun, sənə müxalif olanlar olsun. Fərq yoxdur. Fərqi yoxdur. Kim istəyir olsun? Müsəlmanı bir müsəlmana kafir demək. Çox əzəmətli bir işdir. Səvən kənu kibəran əv siğaran xüqqəmən əv məhkumin. Fərqi yoxdur. Balaca olsun, böyük olsun və ya məsələn dövlət başçıları olsun və ya adi sıravi əhali olsun. Bu deyir çox təhlükəli işdir. Gör nə deyir yəndir? Elm əhli, iman əhlindədir. Qəbul edilən budur ki, Ənəl ləflə fi isbətil imani əysəru minəl ğaləti fil ilhəqil küfr.
Çox, bu da çox əzəmətli sözdür. Əvvəldə nə deyirdir? İman və elm əhlinindir təqrir etdiyi, təsdiqlədiyi, qəbul etdiyi budur ki, deyir, bir kəsin iman etməsində xəta etmək, yəni bir kəs müsəlmandır deməkdə xəta etmək, daha yüngüldür bir kəsi xəta ilə kafir adlandırmaqdan. Bir var, deyirsən ki, filan kəs kafirdir, xəta elədin. Bir də var ki, deyirsən ki, filan kəs müsəlmandır, xəta elədin. Müsəlmandır deyib xəta etmək daha yüngüldür. Nəinki kafirdir deyib xəta etməkdən. Birinə xəta ilə deyirik ki, məncə o müsəlmandır. Çünki məsəl üçün, la ilahe illallah dediyini eşitmişəm məsələn. Mən deyirəm, məncə o müsəlmandır. Xəta eləyirəm amma əslində kafirdir məsələn. Xəta elədim, ha? Bir də deyir ki, müsəlman haqqında. Həqiqətdə müsəlmandır. Deyir ki, məncə o kafirdir. Amma xəta eləyir, əslində o müsəlmandır. Deyir ki, xəta eləyib müsəlman demək, xəta eləyib kafir deməkdən daha yüngüldür. Niyə? Niyə görə deyir bu belə, bu daha yüngüldür? Deyir ki, li'anna isbatal islam huval asl. Çünki İslamın, yəni isbat edilməsi, bir insanın imanının isbat edilməsi bu əsildir. Adam la ilahe illallah deyir məsələn, deyirsən bu əsildir, bu müsəlmandır. Yəni Rəbbinin qarşısında yəni sənin deyəcək sözün var yəni. Əgər sənin soruşulsa ki, sən niyə filan kəsə müsəlman dedin? Axı o kafir idi məsəl üçün. Sən deyə bilərsən ki, ey Rəbbim, mən onda özünü İslam'a nisbət etdiyini, İslamı izhar etdiyini gördüm və sənin təkvir etmək üçün icazə verdiyin o açıq kufr bavaqlardan hər hansı birini onda görmədim. Başa düşdünüz məsələni. Ona görə də təkvir etmə ona müsəlman yəni müamiləsi etdim. Lakin mən əzharəl İslamə və kəffərtəhu. Amma sən bir müsəlman, bir İslamı izhar edən bir şəxsi təkvir etsən, fərqini göstər. Fələ buddə ən təkunu indəkə hüccətən beyinə və illə fələn təsləm. Əgər Allah qarşısına çıxsan, səndən soruşulsa ki, özünü İslamı izhar edən bir şəxsi təkvir etmişsən. Əgər deyirsən, açıq, aydın, dəlil, hüccət gətirməsən onun niyə görə təkvir etdiyi və? Sən deyir, salamat qurtula bilməzsən. Və lihədə qaləl Qazəli deyir ki, ona görə deyir, Qazəli deyir ki, və huvə min fuqaha şəfiyyə. Şafi məhzəbinin fəqillərini olan Qazəli deyir ki, İmam Qazəli, eşitmişsə adını. Cümlətun azimətun fi hədəl bəb. Həmən bu babda deyir, həmən bu məsələdə əzəmətli bir söz deyir, deyir. Bax, çox əzəmətli bir sözdür. Deyir ki, əl-xətəu fi tərki əlfi kafirin. Xəta ilə deyir, min dənə kafiri deyir, tərk etmək. Əhvən və əysəru min ən tuxti əfi səfqi dəmi muslimin. Xəta ilə bir müsəlmanın qanını axıtmaqdan daha yüngüldür. Bir də təkrar edirəm. Deyir ki, xəta edərək min dənə kafiri tərk etməyin. Xəta eləyirsən, kafiri buraxırsan, öldürmürsən. Xəta eləyirsən, buraxırsan. Elə bilirsən ki, müsəlmandır, xəta elədin, buraxdın. Bu deyir, daha yüngüldür bir dənə müsəlmanı xəta ilə qanını axıtmaqdan. Bir dənə müsəlmanın qanını xəta ilə axıtsan, min dənə kafiri xəta ilə salamat buraxmaqdan deyir, bu daha böyük günahdır, daha əzəmətlidir. Çünki müsəlmanın qanı nədir? Hədislərdə də gəlir, Kəbənin dağıdılmasından daha əzəmətlidir. Yəni, bir müsəlmanı xəta ilə öldürmək, onun qanını axıtmaq, min dənə kafiri boş buraxmaqdan, yəni, daha təhlükəlidir. Yəni, müsəlmanın qanının əzəmətlindən burada dəlalət edir. Ümmətin, tarix boyu ümmətdə də deyir, təsdiqlənən, qəbul edilən deyir, bu olub. Ancaq deyir, Allah qorusun bidətçilərdən başqa. Ancaq bidətçilər bu məsələlərdə adam la ilahe illallah deyir, öldürür. Düzdürmü? Görmüşsünüz? Videolar da var və s. La ilahe illallah deyir, öldürür. Amma Peyğəmbər sallallahu əleyhi və səlləm Usamanı nəyə görə qınadı? La ilahe illallah dediyi halda deyir, sən onu öldürdün. Amma Əhlüsünnə və Cəmaə nə deyib? Bu ədəlilləri, bu əsasları götürərək deyirlər ki, yəni, əgər bir insan izharı, İslamı izhar edirsə, biz onu təkvir etmirik. Və hədə huvə əsul əhl-i sünnəti və cəmaə. Bu, əhl-i sünnə və cəmaənin, əhl-i sünnə və cəmaəyə görə nədir? Əsasdır, əsildir. Uca Allahdan dərəm ki,
bizleri eşidip faydalanırdan etsin. Allah Subhanahu ve Teala bizleri Ehl-i Sünnet ve Cemaat'ın bu möhkəm əsaslarla qorunan mənhəcindən ayırmasın. Sabit, möhkəm, gün kimi aydın. Bidət əhlinin yolu həmişə qaranlıq olur. Bidət əhlinin yolu, etiqadı, həmişə şübhə, zən, qaranlıq yollar. Zəif, İsrailiyyətdən və s. dəlillərlə. Amma Əhl-i Sünnə və Cəmanın yolu isə nədir? Möhkəm, sağlam, səhih əsaslarla qorunur. Və Hoca Allah bizləri həmən o səhih, möhkəm qorunan etiqaddan, mənhəcdən, yoldan ayırmasın. Və subhanəkə Allahümə həmdik. Və əşhədu ən lə iləhə illə ənd əstəğfirukə və atubu ləyik.